gününüz xeyirli olsun, hörmətli izləyicilərimiz və radio dinləyicilərimiz. Hər birinizi ürəkdən salamlayırıq. Yenidən canlı efirdə İctimai Sil Radionun canlı efirində TV Klub verilişində sizin görüşünüzə gəlmişik. Əlbəttə ki, hər zaman olduğu kimi maraqlı, səmimi söhbətlərimiz, zövq oxşayan mahnılar səslənəcək. Əlbəttə ki, izləyicilərimiz üçün bugünkü qonağımızın həm klipləri, həm yeniliklərindən söhbət açacaq və əlbəttə ki, telefon bağlantılarımızda 430-82-81 nömrəsində sizin zəngləriniz qəbul olunur. Buyurub canlı bağlantı yaratmaq üçün bizimlə əlaqə yarada bilərsiniz. Odur ki, yaxın zaman ərzində heç bir yerə uzaqlaşmamağınız məsləhətdir və bugünkü qonağımızı təqdim etmək istəyirəm. Mən deyərdim, Tavör Klub verilişinin daimi qonaqlarından, daimi izləyicilərindən, dinləyicilərindən biri əməkdar artist Abbas Bağırovdur bugün qonağımız. Xoş gəlmişsiniz, Abbas. Xoş gördük. Salamlayıram sizi ürəkdən. Çox sağ olun ki, bir daha məni dəvət elədiniz. Siz sağ olun. Bu gözəl verilişə bizi izləyən bütün dəyərli izləyiciləri, tamaşaçıları, radio dinləyicilərini ürəkdən salamlayıram. Hər vaxtınız, hər gününüz xoş olsun, gözəl olsun. Ruh əhvalınız da hər zaman yüksək bir dərəcədə olsun. Amin. Gözəl sözlər, artıq ilk dedikdə sözlərindən Abbasın hiss olundu ki, əhval-ruhiyyəsi yaxşıdır. Şükür Allah. Bu da ən əsası önəmlidir və əlbəttə ki, biz də bax bu gözəl əhval-ruhiyyəni, müsbət enerjini sizə ötürməyə çalışacaq. Yaxşı da olmasa, əslində yaxşı da olmasa, amma onu efirdə göstərmək olmaz. Bəli, amma... Olmaz. Çünki tamaşaçı öz sevdiyi sənətçini, müğənnini, sənətkarı hər zaman gülər üz görmək istəyir, hər zaman yaxşı ruh əhvalda görmək istəyir. Yəni, bunları da nəzərə alaraq çalışdıqca istəyirəm ki, ümumiyyətlə, əhvalın pis olsa da, ümumiyyətlə, hansısa bir problem də olsa, onun heç bir tamaşaçıya əlbəttə ki, adiyyəti olmasın. Bəli. Onlar ancaq yaxşı aurada, yaxşı əhvalda bəli, olsunlar. Sizi hər zaman. Bəli, bu da belə deyək də bir müğənninin bir önəmli cəhətidir ki, bax, bunu bacarmalıdır əslində bəli. Hər zaman. Güləriz olmağı, hər zaman dedik, gözəl əhval ruhiyyədə olmağı. Və mən izləyicilərimizə, dinləyicilərimizə söyləmək istəyirəm ki, əlbəttə ki, həm kliplər olacaq və yaradıcılığında olan yeniliklərdən də danışacaq. Amma ilk öncə, əlbəttə, gözəl bir mahnını dinləmək istəyirik. Verilişimizin əvvəlində ilk olaraq mahnı da birinci mahnı, mənim bəstəm olan sözləri Rəşad Dağlıya, Ürəyim adlanan mahnı. Çoxdan da oxumuram mahnı. Bir gün dedim, elə bugün burada oxuyum. Ümumiyyətlə, efirlərdə mahnı çox az oxumuşam. Amma bir günlər oxuyacam mahnını. Və qoy ürəyiniz hər zaman sevinsin. Ürəyiniz şad olsun. Və 100 yaşayınız. Amin. Gözəl arzular, gözəl sözlər sönəldi. Hələlik bizim rejissorumuz söyləyir ki, bax, bu gözəl sözlərdən, bu gözəl arzulardan sonra kliplə başlamaq istəyirlər. Yox, mahnını elan elədim, mahnını oxuyum. Yox, Abbas deyir, yox, mahnını elan elədim, mahnı olacaq. Hə, mahnı oxuyum, sonra çünki yerinə artıq o abu havadayım, o mahnının abu havasındayım. Bəli, o mahnının notlarına köklənib Abbas Bağırov və o yüzdən birinci... Yəni, oxumasam onu gələk sonra dəyişək mahnını, klipdən sonra gələk o mahnını bu vəlişdə oxumayım ya da o mahnının abu havasına düşsəm onu da oxuyum. Aha, bizi artıq rejissorumuz da işitdi ki, bəli, hazırdır mahnı. Bəli, ürəyim, gözəl sözlər sönəldi, həmin mahnını dilək, həmin mahnının əhval-ruhiyyəsinə köklənək. Artıq bu əhval-ruhiyyədə daha sonra kliplərimiz də olacaq. Ay! Çalaya aşık tenli sazı, salamasın könül yazı.
Təşəkkürlər. Çox sevdiyimiz mahnılardan biridir əslində. Çox sevdiyim mahnıdır. Mən çox sevdiyim bir sənətkarın repertuarındandır Nisə xanım Qasımovam. Mən çox sevdiyim, çox hörmət etdiyim Nisə xanımın repertuarından bu mahnı, ümumiyyətlə Nisə xanımın çox mahnılarını ifa eləmişəm, ifa eləməyə də davam edirəm. Çünki Nisə xanım da yani bir məktəbdir. Bəli, razıyam. Gözəl sənətkardır. Mən oxumuşam Arzular mahnısı var Nisə xanımın. Nailə Mirməmmədli gözəl bəstəkarımız yazdığı mahnını. Ümumiyyətlə çox mahnılar var. Yəni bu mahnı təzəlicə oxumusunuz. Yəni bir neçə aydır, yəni yaz üçün. Bəli, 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 bəli. Bəli. Nisə xanımın çox köhnə mahnıları var. Bəli. Elə mahnılar var ki, Nisə xanımın düzdür, onu heç kim oxuya bilmir. Çünki özündən başqa onu kimsə cəhdliyib oxuya bilmir. Çünki Nisə xanım onun möhürünü vurub. Bəli. Yəni, ümumiyyətlə, çox sənətkarlarımız var ki, bugünə kimi mən böyük məmniyyətli onları dinləyirəm. Elə mənim əzizim, canım, çox sevdiyim İlhami xanım Quliyeva var. Onun bugünə kimi mahnılarında elə harada oluramsa olum, mütləq oxumalıyım. Elmira Rəhimovanın, gözəl sənətkarımızın, onun da mahnılarını böyük məmniyyətlə ifa edirəm. Yəni, bu insanlar Rübabə Muradova, Nərminə Məmmədova, yəni Sara Qədimova, bunlar hamısı Şövkət Ələkbərova, yəni unudulmaz sənətkarlarımızdır ki, bunlar elə məktəbin ən düz yoludur. Düzdür. Məktəbə, daha doğrusu məktəbə doğru düz yoldur. Aha. Bu sənətkarlar, hansı ki onların mahnıları bugünə kimi yaşayıb. Bir məktəbdir, hər bir özləri məktəbdir, yəni onların mahnılarını örgənə-örgənə yəni gedirsən, amma bitməyərək də onların məktəbi. Doğru. Onların məktəbi bitmir. Söyləyirsiniz ki, çox nadir hallarda həmin bu cür bizim sənətkarlarımızın mahnılarını mən olur. Çox üzr istəyirəm. Əlbəttə ki, danmaq olmaz, unutmaq olmaz bizim gözəl sənətkarımızı, bizim sevimli sənətkarımızı Zeynəb Xanlarovanı, hansı ki onun da bugünə kimi mən mahnılarını böyük məmniyyətlə ifa edirəm, sevə-sevə ifa edirəm. Bəli. Allah can sağlığı versin. Biz məktəbdən danışdıq, bax Abbas Bağırov gözəl sənətkarlarımızın adlarını söylədi və bir məqamı vurğulamaq istəyirəm. Doğrudan da Azərbaycanın zəngin musiqisi var, zəngin mədəniyyəti var və bizim böyük məktəblərimizdən danışarkən Qarabağ məktəbimiz və elə bizim Şuşamız Şərqin konservatoriyası, təkcə Azərbaycanda, ümumiyyətlə Şərqin konservatoriyası məhz görkəmli şəxsiyyətlər yetişdirib bugün Şuşa və xatırlatmaq lazımdır ki, sabah mayın 8-i Şuşanın işğal günüdür. Amma bu gündə, əlbəttə ki, bu günlərdə biz fəxr hissi ilə söyləyirik ki, bax, bizim bugün həmin Şuşa konservatoriyamızın, Qarabağımızın bugün layiqli davamçıları var, görkəmli, doğrudan da istedadlı sənətkarları var ki, bəli, bəli. Məhz belə bir söz də söyləyirəm ki, əgər onun səsi yoxdursa, deməli Uşadan deyil. Bax, bu cür belə bir mahnı oxunub. Arazaxar lililə dəstə dəstə gül ilə Arazaxar lililə dəstə dəstə gül ilə Mən yarımı sevirdim şirin şirin dililə Mən yarımı sevirdim şirin şirin dililə Aylaçın canlaçın can sənə qurbanlaçın Aylaçın canlaçın can sənə Çox sağ olun, Abbas, nə gözəl, nə gözəl ifadədir. Doğrudan da bu bizim... Yəni, Azərbaycanımızın hər qarış torpağı bizim ürəyimizin bir hissəsidir. Yəni, ürəyimizin bir hissəsi olmadan mümkün deyil yaşamaq. Yəni, torpağımızın da bir hissəsi olmadan bu həmişə bir yara kimi ürəyimizdə olaraq qalır. Yəni, bu yara da mən tezliklə sağalmağını hiss edirəm və inanıram. Bilirəm, Amin. Çünki Azərbaycan bu günləri çox güclü bir dövlətdir. Bəli. Azərbaycan bu günləri çox böyük bir gücə malikdir. Bəli. Yəni o güc, o gücün üçdə bir hissəsi. Yetər ki,
Yəni o torpaqlarımız, amma hər şeyin öz vaxtı var. İnanırıq. Ümid edirik, inanırıq. Bu gözəl gün olacaq bütün yaxında. Bütün hamımızı gözləyir. Yaxında da inşallah olacaq. İnşallah. Allah bütün xalqımıza can sağlığı versin. Amin. Cənab prezidentimizə can sağlığı versin. Yəni bu günləri Azərbaycan bütün ölkələr danışır. Bəli, bəli. Əsas odur bəd nəzərdən uzaq olaq Amin. Və ümumiyyətlə xoşa gəlməz hadisələrdən uzaq olaq. Amin. Gözəl arzular və mən arzu edirəm, bax sənətçi üçün də ən böyük arzudur ki, hər zaman böyük səhnələrdə və ən əsası da doğma diyarını qarış-qarış gəzərək bütün bir də gözəl məkanlarda və inşallah bir də qarabağda gəzirəm. Ulu öndərimiz Heydər Əliyevin 90 illik əlaqədar, bəli, Gəncədə olduqca, Əlləbatda olduq, İsmayılıda olduq. Maşallah. Bəli, çox şəhərləri, rayonları, yəni Abşeronda, Xırdalanda çox bu günlərdə konsert var. Yəni sabahlarda var, bir gündə var. Yəni onunda da mayın. Bəli, mayın onunda da var. Biz hər gün böyük məmnuniyyətlə təsəvvür eləyin ki, unutmaq olmur. Ümumiyyətlə, yəni heç nə, yaxşı bir şeyi unutmaq olmur. Unudulmayacaqdır. Çünki bu günləri elə bütün nə də addım addım atdığımız hər addımda bir inkişafı görürüksə, bu artıq bizi hamımızı sevindirir. Bəli. Gənclər bu günləri necə inkişaf edir? Təsəvvür edin, bir də görürsünüz, məsəl üçün, haradasa bir kim nəsə, deyirəm, neçə yaşım var? Baxıram ki, məndən hündür, uca boylu. Deyir, məsəl üçün, 16-15 yıl, dedim, ay, maşallah, deyirəm. Amma bu hamısı bilirsiniz nə? Yəni, artıq texnologiyalar başqa, yəni inkişaf edib, yəni hər şey bu dəqiqə, bilirsiniz, hasanddır. Yəni o vaxtlar belə deyir ki, oturub əziyyət çəkirdin, neysə tapmaq üçün gedirdin, harca adam ondan qocalırdı. Amma indi maşallah görürsünüz, hər şey gözəl. Hər bir şərait, hər bir dedik ki, imkan, fürsət var ki, bugünkü belə deyik də gənclərimiz üçün. Əlbəttə ki, sənətçilər də, bax, bugün əvvəllər daha çox mən deyərdim ki, daha əziyyət çəkirdilər ki, neysə nail olmaq üçün, neysə əldə etmək üçün. Amma əlbəttə ki, hər bir sənətçi üçün keçdiyi bu yolda bir hansısa bir çətinliklər olur, hansısa belə deyik, uğursuzluqlar da olur. Amma hərdən nə olur? Hərdən elə olur ki, elə indiki zamanədə də gənc deyir ki, mən yox, mən elə indi sənətkar olmaq istəyirəm. Yəni, o şeylər də var, onları işləmək olmaz. Tələsir. Amma bir şey var ki, sənətkar olmaqdan ötəri. Gələk sənə sənətkarlar sənətkar desin. Sənə sənətkarlar qiymət versin, xalq qiymət versin. Bəli. Yəni, bu günləri oxuya bilməyən, məsəl üçün də heç nə, sadəcə olaraq dərslərə gedir, öyrənir, yəni... Bu hamısı məktəb bir ilindən bitən bir şey deyil. Təbii, həlbət. Məktəb elə bir, ümumiyyətlə bu ifaçılıq da, yəni incəsənət elə bir şeydir ki, yəni elə bir varlıqdır ki, yəni o uzana-uzana gedir. Yəni onu öyrənib bitirmək mümkün deyil. Bəli. Hər bir sənətdə, elə aparcılığın da özü olsun, əlbəttə, bəli, bəli. Kameraman olsun, rejissor olsun, gündə bir məsəl üçün cihaz çıxır, gündə bir kamera çıxır, gündə bir mikrofon çıxır. Yəni onu birdən artıq get-gedə müasirləşir hər şey. Bəli. Yəni ona görə də heç nəyə öyrənmək 1 ilə, 2 ilə, 3 ilə, 50 ilə, 100 ilə mümkün deyil. Təcrübə nə qədər günü gündən insanda inkişaf eləsə, nə qədər günü gündən insan özü inkişaf eləsə, o özü üçün, insanın özü üçün yaxşıdır. Yəni, sən artıq inkişaf etmiş bir insan olacaqsan, sən artıq sənə qiymət verəndə sənə belə maraqlı gələcək ki, yox, yox, mən hələ öyrənməmişim, əslində elə olmalıdır, mən hələ çox şey öyrənməliyim. Əlbəttə. Elə müğənni insan üçün ən önəmli fərq yəni, cəhətlərdəndir. Yəni müəllim yoxdursa, məsəl üçün oxumaq istəyirsən də, müəllimdən çox amma müəllim var. Mən elə müəllimlər tanıyıram ki, belə möhür vurur, deyir, mən sənə yəni garantiya verirəm ki, sən yaxşı müğənni olacaqsan. Amma gələ istək insanın özündə də olsun. İstək özün insanın özündə olmayandan sonra yəni o həvəs səndə olmayandan sonra necə sən yəni öyrənə bilərsən nəyisə? Məcburən deyir ki, mən öyrənim 4 dənə mahnı gedim toya. Elə şey yoxdur. Bəli, bu ilk addımları atan belədikdə bizim gənc ifaçılarımız üçün bir belədik məsləhət idi. Abbas Bağrov. Heç kimin sözünə qulaq asmayın. Sizə əgər deyil, məsəl üçün yaxşı oxuyursan, yəni o sizi ola bilsin sındırmamaqdan ötəri, sizin ürəyinizi sındırmamaqdan ötəri, sizi pis eləməməkdən ötəri kimsə sizi tərifləyə bilər. Amma o təriflərə də siz heç bir qulaq asmayın. Siz öyrən, nə öyrən? Məsəl üçün oturub qulaq asırsınız hansısa bir sənətkara, çalışın onun kimi hələ birinci oxuyun. Hələ onun kimi bir o mahnıları öyrənin, sonra özünüz kimi məsəl üçün oxuyun. Bəzən bir də görürsünüz, məsəl üçün elə bir köhnə mahnı eşidirəm.
elə tərzdə oxuyurlar belə, bilirsiniz nədə? Tanınmaz. Fikirləşirəm ki, olmaz belə eləmək. Bunu bəs yaşlı nəslinin nümayəndəsi oturub onun qulağısı deyə mən cavanlıqda mahnı belə eşitməmişəm. Artıq o gözdən düşmüş kimi hesab olunur da. Ona görə də heç mahnıları da toxunmaq olmaz. Olduğu kimi oxumaq lazımdır. Hər bir köhnə mahnı. Bəli, biz bu əslində bu mövzuya qayıdacağıq. Çox danışdım. Yox, çox danışmadı. Sənə çox danışacağıq mövzumuz. Əlbəttə ki, söhbətimiz davam edəcək. Və bizim rəşdarımız sevilir ki, klipimizə keçid almaq vaxtıdır. Çünki sonra reklamlar olacaq. Biz gözəlliklərdən danışdıq. Bakımızın gözəlliyindən də mahnıda, klipdə. Bəli, cənnətdir Bakı. Yeri gəlmişkən mən çox üzr istəyirəm. Yaz gəldi mahnısına görə mən aranjmanı Şakir qardaşıma təşəkkürümü bildirmək istəyirəm. Ənvər Sadıqova, Tərlan Ələkbərova, yəni bu dostlarımdır, çünki mən hər zaman mənim yəni qayğımda dayanan, mənim qulluğumda dayanan bu mənim əziz dostlarımdır. Təşəkkürümü bildirirəm. Çox sağ olsunlar, var olsunlar. Amin. Biz isə davam edirik. Vaxtıkən Abaz Bağırovun vizit kartına çevrilmiş. Elə indi də. Elə indi də. Vizit kartlar köynəlmir ki. Bəli, elə indi də. Amma indi vizit kartlar indi bir qədər çoxalıb, yəni sinir. Yeri gəlmişkən, musiqisi sözləri Rövşən müəllimin məxsusdur. Mənim çox köhnə bir dostum demək olar. Yəni yaxınım, əzizim. Salamı çatdıram, yeri gəlmişdir. İzləyib dinləyirik.
bir bakı. Gelenler görürler cennetli bakı, görenler değiller cennetli bakı. Sevenler okuyor cennetli bakı, cennetli bakı. Bəli, biz devam edirik. Ola bizim bax bu dəqiqələrdən bizə qoşulanlar var. Həm izləyicilərimizi, həm radio dinləyicilərimizi salamlayırıq. İctimai Siracanın canlı efirindən təvəkkül verilişi devam etməkdədir və qonağımız əməkdarçı Abbas Bağırovdur. Yarıçığında olan yeniliklərdən də bir qədər planlarından danışmaq istəyirəm. Bu yaxınlarda, yəni internetdə də oxumuşdum, Vətənim Azərbaycan layihəsi ilə bağlı. Bu vaxtda bir qədər istərdim məlumat verəsiniz və nə o, çox böyük bir layihə oldu. Etibar Babayev, hı, Azərbaycan Dövlət Televiziyasının bədii rəhbəri, dostum Etibar Babayevlə bərabər mənim bəstəm olan sözləri və musiqisi, hı-hı, Azərbaycan adlı mahnıma bir film deyərdim də mənada. Yəni balaca bir iş deyil idi. Çünki orada Olimpiya çempionu Elnur Məmmədli dostum, hı-hı, çəkildi. Azərbaycan televiziyasının xoru, böyük bir heyətdə, hı-hı, təşəkkürümü bildirəm yeri gəlmişkən. İdmançılar. Mənim ümumiyyətlə dostlarımın çox sağ 95% hamısı idmançıdır. Yeri gəlmişkən bütün idmançı dostlarımı da salamlayıram. Orada pəhlivanlar var idi. Bəli. Yəni çox Ənvər Sadıqovun rəhbərlik etdiyi qaytağı instrumental ansamblı var idi. Yəni az deyil də hər məsəl üçün peşədən bir aşağısı 50 nəfər adam var. Maşallah. Böyük bir kollektiv idi. Özdə ilk olaraq, aha, ilk olaraq Bayraq meydanında o layihəni elə mən gerçəkləşdirdim. Çünki mənim üçün birincisi böyük şərəfdir. Böyük bir fəxirdir. O gözəl böyük bayrağımızın ətrafında, yanında bu layihəni gerçəkləşdirmək. Yəni inşallah 2 gündən sonra, hı-hı, bu artıq yayımlanacaq, hı-hı, bütün telekanallardan və inanıram ki bəyənəcəklər. Doğrudan da mən çox bəyəndim. Aha. Çox bəyəndim, çünki böyük bir kollektiv əziyyət çəkdi. Bəli. Təki bilirik, bax, davamlı uğurlu olsun. Yəni artıq bir qədər bilirik bu film, yəni klip haqqında təəssüratımız var və bir də məmnuniyyətlə təbii ki bir dəfə yadınızdadır. Mən deməli bu Azərbaycan mahnımı nə vaxt yazdım? Aha. Bu mahnı yox, bundan öncəki başqa mahnım vardı bir dənə. İctimai radiosunda. Çox il bundan, bir neçə il bundan öncə. Yetərincə yanı vaxt keçib üstündən. Aha. Bilmirəm kimin qonağı idim, dəqiq yadımda deyil. Aha, radioda. Radioda, bəli. Mənə bir tamaşaçı zəng vurdu. Dedi ki, çox gözəl mahnılarınız var. Özü biraz belə əsəbi idi, nəsə belə. Çox belə gözəl mahnılarınız var. Bəyənirik, əladır. Bəs Azərbaycan haqqında niyə işini oxumursunuz? Mən düzdə yadıma gəlmədi. Mən belə qaldım. Dedim, düz deyirsiniz, daha nə deyim mi? Ondan sonra mən özüm 6 dənə mahnı bəstələdim. Azərbaycana. Birini Atriya qrupu oxudu. İkincisi Atriya oxudu. Qalan Azərbaycanlıları 4 dənə mahnını mən oxudum. Elə bu layihəni gerçəkləşdirdiyimiz mahnı Azərbaycan, onun sözləri musiqisi mənə məxsusdur. Bu əsas mənim Azərbaycan, düzdür, hamısı xoşuma gəlir, amma bu daha, aha, patriotik, daha belə vətənpərvər avu havada, ruhda oldu bu mahnı. Ola bilsin ki, həmin dinləyicimiz indi bizi də dinləyir. Görün, 6 Azərbaycan mahnısı. 6 qat əvəzi çıxdı. Bəli. Yazıcınızdan danışaq, bir qədər də yəni amili dinləyicilərimizdən, izləyicilərimizdən danışaq ki, bizim sosial şəbəkədə Facebook bildik saytında bizim verilişimizin də öz bildik səhifəsi var və yəqin ki biz anonslarımızı da hər zaman orada yerləşdiririk. Sizin də sosial, yəni siz özünüz də sosial şəbəkələrdə olursunuz. Mən olmuram, amma mənim rəsmi səhifəm var. Abbas Bağırov official, deməli Facebook, aha, səhifəsində
yerleşir deməli. Mənim həm Abbas Bağırov fan page. Yəni bu nəzarət edilir mən tərəfdən. Yəni mən orada hər gün oturmasam da, amma mənə vacib və çox təcili bir məktub olarsa, onu mənə çatdırırlar. Təkliflər orada çox olur. Çox, bəli. Cürbəcür ümumiyyətlə məktublar olur. Bəli. Mən orada yerləşən, orada səhifəmdə olan bütün 10 mindən çoxdur. Mən hamısına təşəkkürümü bildirirəm. Çox sağ olun deyirəm ki, dəstəkləyirsiniz. Çox sağ olun ki, mənimlə bir yerdəsiniz. Amma unutmayın ki, mən də sizinlə bir yerdəyəm. Mən də sizinlə bir yerdə olacağım. Çünki siz hər bir yaxşı nə varsa hamısına layiqsiniz. Bu belə. Sonra YouTube rəsmi kanalım. O da yenə Abbas Bağır Official. Bütün mənim yeni, məsəl üçün, bu günləri əgər qaçırdısa bu verilişi, mütləq bir neçə saatdan sonra ona baxacaqsınız. Nə gözəl. Yəni belə bir mən şərait yaratdım ki, məni sevənlər, məni izləyənlər heç nəyi qaçırmayacaqlar. Sonra mənim yeni mahnılarım. Bu da mənim deməli Facebook, Abbas Bağırov Facebook official səhifəmdə bir bölüm var orada. Hansı ki ora daxil olub mənim istədiyiniz mənim ifamda olan mahnını həm köçürə bilərsiniz, həm dinləyə bilərsiniz. Yəni bu şərait də var. Sonra yeganə deyirlər ki, məsələn, digər başqa sosial şəbəkələrin mən heç birində yoxam. Heç birində qətiyən. Yalnız Instagramda. Instagramda. Instagramda mənim rəsmi səhifəm var. Hansı ki mən özüm yəni nəzarət edirəm şəxsən. Çünki hal-hazırda da indi bu günləri bu dəqiqə burada olduğum və deməli artıq biz o rəqəmi əlavə etdim bu verilişi. Və artıq indi baxın. Bax. Artıq hazırdır. Nə gözəl. Bəli, hal-hazırda mən əlavə elədim. Operativ və burada gördüyünüz kimi 2175 insan var. Hansı ki mənim dostlarımda. Onların hər birisinə mən təşəkkürümü bildirirəm. Çox sağ olun. Deyirəm ki, doğrudan da musiqiçi üçün dəstək çox önəmli bir şeydir. Bəli. Yəni musiqiçini ruhlandıran tamaşaçının diqqəti və dəstəyidir. O dəstəyi də mən həmişə görmüşəm. O diqqəti mən həmişə görürəm, görmüşəm də. Və bugün çox sevinirəm ki, məni sevən get-gedə çoxalır. Bu mən o qədər sevindirir. Get-gedə daha çoxalır. Heç məni sevməyən də mən sevinirəm ki, onlar da var mənim ətrafımda. Çünki əgər sevmirsə məni, məni haqqında danışırsa, deməli ürəyində haradasa o istəyi var. Yəni o sevməyənlər, sevənlər ümumiyyətlə hər birisinə mən can sağlığı arz edirəm. Çünki pislik etmək insana, pis düşünmək insandan, xoşa gəlməz bir şayə qoşmaq, bu ən azından çox günah və çox pis bir addımdır. Mən arz edirəm ki, qoy sizin həyatınızda elə bir gözəl hadisələr, gözəl anlar olsun ki, siz heç ümumiyyətlə pis haqqında düşünməyəsiniz. Amma elə insanlar var, artıq vərdiş eləyiblər pis deyiləmi. Arzu edirəm ki, onu da belə unudasız və tamam başqa insan olasınız. Amin, amin. Nə gözəl olardı onda. Doğrudan da çox gözəl olardı. Biz Abbas Bağırov izləyicilərindən, dinləyicilərindən danışdı. İndi kimi ki, bax, ürəyində Abbas Bağırov var, yəni pərstişkanlarınızdan, sizin sənəsli sevənlərdən yəni söhbət gedir. Elə həmin insanlar üçün gəlsin ürəyim mahnısı. Bəli. Əli Baba Məmmədovun bizim gözəl sənətkarımızın belə bir sözü var. Alacaq, sağ olun. Ömür desə qozalmışam, ürək deyir, yaşa. Ümumiyyətlə dinləyirik ürəyin mahnısını. Buyurun. Mənə çox görüb yəqin məhəbbətin
həsrəti Nə qədər gülüm gəlməz Ürək ağlayar gülməz Onu bir nəfər sevməz Sevməz mən sevdiyim qədər Mənə çox görüb yəqin məhəbbəti Alıb eşqimi verdi həsrəti Nə qədər gülüm gəlməz Ürək ağlayar gülməz Onu bir nəfər sevməz Sevməz mən sevdiyim qədər Gecələri tənha ağladım Telefonu açdım, bağladım Yenə bir ümit mən saxladım ki Mənə bəlkə zən gedər Gecələri tənha ağladım Telefonu açdım, bağladım Yenə bir ümit mən saxladım ki Məni bir gün eşidər Çox görüb yəqin məhəbbəti Alıb eşqimi verdi həsrəti Nə qədər gülüm gəlməz Ürək ağlayan gülməz Onu bir nəfər sevməz, sevməz mən sevdiyim Tənha ağladım Telefonu açdım Bağladım Yenə bir ümit mən saxladım Ki mənə bəlkə zən gedər Gecələri tənha ağladım Telefonu açdım Bağladım Yenə bir ümit mən saxladım Ki məni bir gün eşidər Gecələri tənha Teşekkürler, çok sağ olun Abbas. Bir qədər başqa aləmə pardöz mahnısı Abbas Bağırıb ürəyin mahnısı bir qədər kədər də var idi bu mahnıda ümid də var idi bu mahnı da sizin Bəli, öz musiqisi mənimdir sözləri Rəşad Dağlı dostum Rəşad Dağlı bir sualım da var yəni bizim verilişimizdə hər zaman müğənnilər iştirak edəndə sizin də hər zaman birlikdə ara sıra vaxtınız onda zəng edirdiniz və bir neçə suallarınız olmuşdu bizim sənətçilərimizə mən neçə dəfə zəng vururam burada qonaqlar olur daimin hər dəfə zəng vurmaq istəyirəm düşə bilmirəm bu bir yəni sizi yəni qınamıram mən çünki o qədər adam yox bir dəqiqədə o qədər adam zəng vurur ki yəni elə bir məsəl üçün yoxdur imkan ki yəni mən də hamı birdən-birə düşsün hamı birdən-birə danışsın Yəni onu mən anlayıram. Rejissorumuz deyir ki, rejissorumuzla əlaqə saxlayın, o sizə həmən an İctimai televiziya həmişə mənə istədiyim şəraiti yaradır. Bəli, amma efirə qoşulduğunuz zamanlarda sizə mən bilir eşitmişəm ki, elə ayan olanda da qonaq siz söyləmişsiniz Lütfiyə xan Babayeva da, yəni Röya da burada olanda. Bəli, yəni nəyi söyləyirəm, sizin mahnılarınızı onlar ifa edəcəkdilər. Burada söz verirdilər studiyada. Söz verirlər, Sonradan ifa edir. Efirdə söz verməyə nə var ki? Söz verdi, getdi. Bax, sözünü söz verir. Gələn səfər gəlməyəcəklər. Zəng edərsiniz. Onda mən zəng vuracam. Və
Ne? Onu deyəcəm. Tembeldiler. Bir qədər əslən boyunlarını alınlar ki. Ya yerdi da istidi. Bəli. Onları bağışlamaqla. Amma bax, bir məqamına toxunmaq istəyirəm. Çünki hər zaman bu ümumiyyətlə müğənninin həm sənəti ilə, həm biri deyək də imici ilə, stili ilə hər zaman maraqlanırlar insanlar və son zamanlar mən deyərdim bir neçə 2 ilə yaxındır mən deyərdim ki, sizin imicinizdə çox belə deyək ciddi dəyişikliklər var. Bu da göz önündədir. Sənət adamı hər zaman nəyisə qurban verməlidir. Hər zaman belə deyək idmanla məşğul olmalıdır. Siz də bildiyimiz qədər, hətta bizə bir gün zəng etmişdi. Abbas Bağırov təngə nəfəs bir deyək. Doğrudan, Könül Kərimova. Bəli, Könül Kərimova. Deyir, mən indi qaçıram. Onda özü bir il keçər mən sizə deyim o belə işin üstündən. Olar. Onda mən təzə-təzə elə. Başlamışdı. 5-6 aydır başlamışdım. Onda hələ biraz çəkim var idi. İndi də davam edirmi? Bak. İndi də məşqlər. Hər gün. Hər gün 5-6 kilometr. Mən qaçmasam. Mən üzməsəm baseyində, ovuzda üzməsəm. Mən müəllimim Emin Ramazanovla salamlayıram yeri gəlmişkən. Dostum Emil Ramazanov mənim müəllimim, məni arıqladan. Məni ciddi idmana, idmanla məşğul olan, mənimlə ciddi idmanla məşğul olan. Yəni hər gün mən idmandayım. Hər gün. Ümumiyyətlə bir də görürsüz Elnur Məmmədli də gəlir. Suda güləşirik onunla. Çətin də suyun altında daha 2-3 qat artıq nəfəs orada lazım olur. Yəni idman elə bir nə bilim sizə nə tər deyim, idman insan üçün ən vacib bir olan bir şeydir. Yəni idman insanın həyatında çox vacib bir rol oynamalıdır. Sağlamlıq bir. Görkəm iki. Yəni musiqiçi üçün o daha i̇ki çox lazımdır. Lazımdır, bəli. Təsəvvür eləyin, mən köhnə çəkildiyim verilişlərə baxıram. Deyirəm, ay Allah, bir mən yəni bu boyda olmuşam. Yəni mən bu dəqiqə əvvəlki çəkimdən 120 kilo idim. Vay vay. 120 kilo idim. Yəni indi 34 kilo o məndən azad olub. 34 kilo azad olub, 6 kilosu qalıb. 6 kilo gözəl nəticədir. Bəli, əlbəttə gözəl nəticədir. 6 kilonu mən atandan sonra onda o 6 kilonun mən atmağını mən qeyd edəcəm. Böyük səhnədə artıq konsertimdə. Onu o ərəfələrə mən nəzərdə tutmuşam ki, çünki indi hal-hazır rəqslərə də gedirəm. Üstəlik rəqslər. Çünki konsertimdə bəli elə bir performans istəyirəm, insanlar görsün, elə bir görüntü görsünlər ki, onlar üçün bu həmişəli yadda qalan olsun. Yəni çox maraqlı bir konsert proqramı ilə yaxın aylarda, ayların birində. Bəli. Mən bütün məni sevən, bütün tamaşaçıları, dinləyiciləri sevindirəcəm solo konsertimlə. Hətta bizim ötən verilişimizdə siz söyləmişdiniz, ötən ilə təsadüf etmişdi, gələnir. Yəni bu ilə söz vermişdiniz ki, bu il mütləq konsert olacaq. Yəqin ki, payız aylarında olur. Çünki İnanmıram payız aylarında olsun. Yəni bu il mütləq olacaq. İnşallah. Yəni yaxın deməyəcəm, heç nə demirəm. Yay aylarında da ola bilər də o zaman. Yay mən indi bir planım var. Deməli, fikrimizdə var. Ənvər Sadıqovla biz dünənlər artıq bu barədə danışdıq. Mən bunu indidən deyim ki, sonra yəni bizdə var da ümumiyyətlə də bu incə sənət şov biznes aləmindəki mən elədim, sonra yox, mən elədim, sonra flənkəs getdi. Məsəl üçün İndi mən indidən deyim ki, yəni bu fikrimdə var, hələ ki heç kimdən eşitməmişəm ki, kimdən seçdim deyimin. Yəni bizim vətənim Azərbaycanla Həsənin hələ bir qolu da var. O qol da nədir ibarətdir? Bölgələrimizdə solo konsertim. Bir neçə bölgələrdə bu bölgələr haradasa ona yaxın olacaq. Konsertlər nəzərdə tutulur, artıq danışıqlar gedir. Məşqlər də başlanılıb. O konsertin axır nöqtəsi olacaq paytaxtımız Bakıda. İnşallah. İnşallah. Bax, bölgələndə izləyənlər var. Yəqin ki, onlar da belə yəni istirahəti mən yenə bu il təxirə saldım. İş başında olacaq. İş başında olacağam. Bir gün istirahət edəcəm. O da ayın 12-si, may ayının 12-si. Dostum Hacı Nazimin ad günüdür.
bəstəkar, müğənni, prodüser, mənim sound menedjerim. İstedadlı insan. Çox istedadlı insan. Yeri gəlmişkən elə indidən səni təbrik eləyim. Allah sənə can sağlığı versin. Amin. Qoşuluram arzularınıza. Biz gözəlliklərdən danışdıq. Aləm gözəl. Bu mahnı da Abbas Bağırovun repertuarında çox doğrudan da sevildi. Və maraqlı bir klipi də yeni gəlmişkən var. Gözəl orkestrin belə deyək, musiqiçilərin müşahidi ilə çox doğrudan da bəyənirik. Və hal-hazırda həmin mahnını dinləyək. Anar Məmmədovun bəstəsi. Klipi izləyək. Buyurun. Sevgimiz
как поверь, мы встретились с тобой. Не знаю, как же жил я до тебя. Ты лунное сияние, милый ангел мой. Ты теплое дыхание, нежная моя. Не знаю, как судьба свела меня с тобой. Знаю, как бы жил я без тебя. На свете нет прекраснее, милее нет тебя. Мечтаю жизнь свою прожить, одну тебя любя. Шепнет каспийский ветерок знакомые слова. Лейла, Лейла. Canlılar ayıf alındı. Bu mahnı da sizin öz... Bu mahnı mənim dostum Elnur Talıblı'nın mahnısıdır. Aha. Musiqisi və sözləri çox yaxın dostum. Milaya Maya mahnımın da bəstəkardır. Yani, yeri gəlmişkən. Bəli, bir qədər oxşarlıq da oldu o mahnı ilə. Yəni, hiss oldu ki, onun dəst xəttidir. Leylalara əsr olundu bu. Bəli, bütün leylalara. Bəli, bu mahnı da sözlərdən mi, yoxsa nədəndirsə də orada da Bakı havası hiss olundu. Şanson, Bakı bəli, şanson janrı. Bəli, ümumiyyətlə bu janrda, yəni sizin repertuarınızda bax, Milaymaya daha sonra bir mahnı da var idi, bilmirəm, ifa etmişiz. Yəni bu, bir qədər bu janra, bu stilə yaxın idi. Milaymaya. Amma öz bəstəniniz idi deyəsən, səhv etmirəmsə.
А, я спою тебе. Любимая моя. Ötən verişimizdə oxumuşdu. Onun sözləri Elmir Vəliyevin dostumun, musiqisi mənimdir. Belə bir sual yaranır. Görürsən, adi insanlar da görürsən fikirləşir. Niyə Abbas Bağırov yaratıl mahnıları ifa edir? Ya da ki, bax, ya öz bəstələrdir. Ya da ki, öz bəstələrdir. Öz belə deyək də dostlarının mahnılarını. Amma belə deyək, məşhur bəstəkarlarla bir qədər işləmişəm. Aygün Səmədzadə ilə. İşləməkdə də davam edirəm. Vaqif Qərazadə ilə, Nailə Mirməmmədli ilə, Sevda Məmmədli ilə, sonra Faiq Sücəddinov ilə, sonra işləmişəm Nazim Məmmədov ilə, mənim dostum Elnur Talıblı ilə elə işləmişəm. Ənvər Sadıqovla. Balam balası. Ənvər Sadıqovdur. Yeri gəlmişəm. Sadəcə son zamanlar daha çox özbəstəkar. Aynur Adil qızı ilə. Yəni bu bəstəkarlar mənə elə gəlir əl çatmaz bəstəkarlardan. Yox, əlbəttə, əlbəttə belədir. Amma bugün bir qədər az sanki. Yəni, bilmirəm, mən belə müşahidə edirəm ki, bir qədər az onlarla işləyirsiniz. Məsələn, Vaqif Qərazədən mən... Elə bir demişdiniz ki, daha bir mahnı ifa edəcəksiniz ondan. Vaqif Qərazadənin axırıncı oxuduğum odur, o deyil. Aha, Vaqif Qərazadənin. Ən axırıncı mahnı, artıq bu üçüncü mahnımdır Vaqif Qərazadənin. Yəni, Vaqif... Hələ ki, normal. Yox, yəni dördüncü hələ tezdir də, yavaş-yavaş. Vaqif Qərazadə bizim böyük bəstəkarımız, böyük ürəkli bəstəkarımız. Aygün Səmədzadədən mən istəyirəm. Oxuyum, Aygün Səmədzadədən təzəlic oxudum, Gəncə mahnısı. Sonra indi görək də yavaş-yavaş. İnşallah. Bizim hal-hazırda elə biz son hitlərdən danışdıq Sev məni. Əlbəttə ki, albumundan, mahnısından da çox belə deyək də danışıldı. Yəni son işlərinizdəndir. Sevilən, yəni ən çox səslənən bugün mahnılar varsa həmin albomda və elə eyni adlı Sev məni niyə qoydun mahnının adını? Ki, qoy hamı bir-birinə müraciət eləsin. Sev məni, sevirəm səni. Təki belə olsun hər zaman. Bəli. Həmin mahnı və həmin mahnıya çəkilən klip bizim efirimizi davam etdirir. Musiqisi mənə məxsusdur, sözləri Anar Məmmədova məxsusdur. Buyurun.
sever insan eşikten gözü görmez. Belə dərin hissləri səndən başqası heç görməz. Əgər bir gün olmazsam sənsiz üzüm gülməz. Sen de benimkini gelmesin bize bu ayrılık. Ne olar sevmeni öz hayatın kimi. Sevmeni arzular kimi. Sevmeni sen de benimkini gelmesin bize bu ayrılık. Ne olar. İzlədik. Elə də baxıram ya. Sanki birinci dəfədir baxırdı Abbas bağırıb. Mən doğrudan da ilk dəfə idi baxırdım və çox belə gözəl təsir. Altan dönməz çəkib yeri gəlmişkən Türkiyədə çox məşhur kinomandı. Yəni çox yaxşı filmlər bəli çəkib. Və çox məşhur bir rejissordu Altan Dönməz və onun ekip bütün heyətinə mən təşəkkürümü bildirirəm. Uğur Özkula mən təşəkkürümü bilirəm. Mən fotoqrafım. Orada İstanbuldakı fotoqrafım. Təşəkkürümü bildirirəm. Çox böyük bir kollektivlə orada da bu klipi ərsəyə gətirdik. Hacı Nazimə təşəkkürümü bildirirəm. Çünki bütün sound manager, yəni mənim Hacı Nazim sound managerimdir. Və bütün bu işləri də görən çox sağ olsun dostum elə Hacı Nazimdir. Yəni mənə bu işlərdə Türkiyədə, yəni mən Altan Dönməz tanıyıram. Altan Dönməzlə mən tanış elədi. Çox sağ olsun. Yəni Caner Təpəcik bizim bütün bu Türkiyədə son zamanlar etdiyim bütün aranjmanlar hamısını Caner Təpəcik edib. Ona təşəkkür edirəm. Musiqisi Nazimindir. Yox, bu Sev məni musiqisi mənimdir, sözləri Anar Məmmədovun. Əvvəldə qeyd etmişdi, bəli. Nazimin də sanki bir qədər stilinə uyğundur son zamanlar bizim. Qardaşıq da nə tamamdır. Bəli, musiqilərdə duetləriniz amma belə deyək yoxdur. Abbas bir qədər burada duet belə getsə çox güman ki Abbasın elə özü ilə oxuyacağam. Yo, inşallah gözlənilir duetlər. Yəni bu sürpriz olsun. Çünki istəmərəm indən açıqlansın. Çünki nəzərdə tutduğum xanım ifaçılar var. Bəli. Onlarla mən duet oxuyacağam. İnşallah. Əslində hazır olan duetdən elə biri İlhamə xanımla oxuduğum Yaşın nə fərqi var ki? Bəli. O mahnıda sadəcə olaraq biz studiyada bir iki texniki problemlər var idi. Yəni yaşandı. O biraz yubandı, amma yaxın günlərdə onu da təqdim edəcək. İnşallah. Yeniliklərinizi hər zaman görürük, sevinirik, hər zaman belə deyək. Doğrudan da hər verilişdə hansısa bir yeniliklə, hansısa bir yeni layihə ilə iştirak edirik. Mən Instagramda mənə kommentariyalar gəldi ki, bəs zəng vurmaq istəyən tamaşaçılar vardı. Bu gün müəyyən texniki səbəbə görə qoşa bilmədilər, amma
söz verirəm ki, bütün istəyinizə telefon yerinə cavab verəcəm. Şəxsən özü cavab verəcək. Bəli, bizim verişimizə ayrılan efir vaxtı sona çatmaq üzrədir. Sonda daha bir gözəl mahnı olacaq. Həyata küsmə. Həyata küsmə. Çox sevdiyim bir mahnıdır. Elza Seyircan. Elza Seyircan yazıb musiqisini. Sözlərini çox hörmət etdiyim, çox sevdiyim bir gözəl insan, millət vəkili Qənərə xanım Paşayeva yazıb sözlərini. Heç vaxt həyata küsməyin, çünki həyatın heç bir günahı yoxdur. Sadəcə olaraq səhvi özünüzdə tapın və çalışın düzəldin və ondan sonra biləcəksiniz ki, həyatı sevmək nə qədər gözəl bir işdir. Bəli, mən də qoşularam bu sözlərə. Həyat gözəldir, bu gözəllikləri hiss etmək, duymaq lazımdır. Bunu hər birinizə arzu edirik. Elə bu gözəl arzu ilə əlbəttə ki, sonda Ambas Bağırov. Bir daha təşəkkürümü bildirirəm dəvət etdiyiniz üçün, bütün yaradıcı heyətinizə sonsuz təşəkkürlər. Çox sağ olun. Buyurun, dinləyin sizi. Hiçbir zaman hayata küsme, küsme. Sen bir dayan. O çok güzel, o şirin, o çok kısa. Al seni. O çok güzel, o şirin, o çok kısa. O seni. Hakkım yok bir kimsenin. Onu senden almara, onu senden çalmara. Yaşas hayatını seve seve, yaşas hayatını doya doya. Sevgim puç olsa da, gözüm yaşla dolsa da, yaşas hayatını doya doya. Sevgisiyle, gözyaşıyla, gülüşüyle, kederiyle, gülüşüyle, gözyaşıyla, sevgisiyle, acısıyla. Günler dönen, iller dönen, giden giden, iten dönen değil. Günler dönen, iller dönen, giden dönen, iten seve seve, yaşa öz hayatını doya doya. Sevgim puç olsa da, gözüm yaşla dolsa da, yaşa öz hayatını doya doya. Hayata küsme, küsme hiçbir zaman. Hayata küsme, küsme, sen bir dayan. O çok güzel, o şirin, o çok kısa, o senin. Yaşa öz hayatını, seve seve. Yaşa öz hayatını, doya doya. Dünya bir penceredir, her gelene bakarken.